2007-ci ildə Bakıda 8 sayılı cəza çəkmə müəssisəsində saxlanılan Lotu Quli ləqəbi ilə tanınan Nadir Səlifovun bildirilib ki, Lotu Quli hazırda Azərbaycan həbsxanalarındakı yeganə qanuni oğrudur və bunu kriminal aləmin daxilindəki durumu bilən müxtəlif mənbələr təsdiq edir. Məktubda Nadir Səlifovun zamanəsinin ən hörmətli qanuni oğrusu olduğu və ona bu adın kriminal aləmin əfsanəvi insanları olan Gürcü Lotlular tərəfindən verildiyi göstərilib. Əslən Gürcüstanın Marnioli rayonundan olan Səlifov, Rusiyada fəaliyyət göstərən məşhur Marnioli OPG adlı mütəşəkkil cinayətkar dəstənin üzvüdür.